Bakıda küçədə kişi bıçaqlanıb. Milli Az reporta istinadən bildirir ki, hadisə aprelin 6-sında paytaxtın Nizami rayonu Rüstəmov küçəsində qeydə alınıb. Belə ki, Elgiz Feyzullayev naməlum şəxs tərəfindən bıçaq yarası alıb. Yaralı xəstəxanaya çatdırılıb, hazırda orada müalicəsi davam etdirilir. Faktla bağlı Nizami rayon polis idarəsində cinayət məcləsinin 126.1-ci maddəsi ilə cinayət işi başlanılıb, istintaq aparılır.